Hacı Zeynalabdin Tağıyevin Bakıdakı heykəlinin zədələnməsi faktı ilə bağlı cinayət işi başlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev deyib. Dünən naməlum şəxslərin paytaxtın Səbail rayonunda Hacı Zeynalabdin Tağıyevin heykəlinə zərər vurduqlarını xatırladan Daxili İşlər Nazirliyinin rəsmisi bildirib ki, Səbail rayon polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində əməli törətməkdə şübhəli bilinən şəxslər 1991-ci il təvəllüdlü Vüqar Tağızadə, 1996-cı il təvəllüdlü Allahverdi Məmmədli müəyyən olunaraq saxlanılıb. Qeyd olunan hərəkətlərdə xuliqanlıq, tarix və mədəniyyət abidələrinin qəsdən məhv etmə və ya korlama əməlinin tərkib əlamətləri olduğundan fakta görə Səbail rayon polis idarəsi istintak şöbəsində cinayət məcəlləsinin 221 xuliqanlıq və 246-cı tarix və mədəniyyət abidələrini qəsdən məhv etmə və ya korlama maddələri ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə istintak hərəkətləri davam etdirilir.